Ya salam dostlar, mən Tosun oyunda abici sizlərlə yeni bir seri ilə qarşınızdayam. Bu serianın adı Montanblit Viz Fahirən Sword'dur. Allah qoysa bu seri davamlı gələcək. Mən bir dənəm onun səhsini alım. Uşaqlar, bu arada bu seri təm gələcək. Bu serini həm də hiləsiz oynayacaq. İndi seriyamıza başlayaq ücəyəm. Normal deyə qayd etmədən çıxma. Aha. Bu. Tamam. Dəmir vizut. Burdan bir dənə də Ethereum yönetim eləyək. Siz aha uşaqlar. İndi burdan bir dənə Fraps'dan çəkinəm deyə donma verir. Saç rəngi qaralda, yaxşı belə. Bu belə bir türk oxşadı özümüzü. Nə olduğuna bir bax. Ooo, kasma verəcək tüm. Ayda kasma verəcək. Uşaqlar, şu an FPS-i bayaqlarım 20 ilə 30 arası dəyişir. Şimdi 40 ilə 50 arası. Uşaqlar, ay. Son sözlə yerə baxa yeriyək. Uşaqlar, bu arada dedim ki, bu serimiz hiləsiz gələcək. Hilə işlətməyəcəm, qəti. Düz arada bir xəritə hiləsi işlətsəm də pulumuzda belə hilələr heç vaxt işlətməyəcəm bu seridə. Yəni, heç vaxt deyəndə bəzən ki, bəlkə işlətməyəm, nə bilim. Amma sizə deyirəm, hiləni çox işlətməyəcəm. Arada bir bəlkə. Bunlar üst silahşörlər, vay. Mamin. Təşəkkürlər yap. Yadınlar üçün təşəkkürlər yabancı. Belə durumlarda dost bir kılıç hər zaman ehtiyac vardır. Benim üçün əlbəttə ki bir olmadır. Sopa. Hadi gedəlim. Deyək uşaqlar. Aha, burdan bir dənə at adam inək, gedək. Bilmirəm, uşaqlar, burdan nə görə belə donma verir komputer. İndisə deyəcəm nə görə bu belə. Çünki burda qrafikadan elə də çox istifadə olmayıb. Həm də bir də ki, burda çox belə sinkronizasiyonun şey var. Yəni, ev olsun, belə şeylər olsun, çox şey var deyəm. Həm də bu adamlara görə də biraz. Amma uşaqlar, bu ilk dəfə belə donma verir. İlk başlıqlarda belə donma verir. Sonra düzəlir. 100% düzəlir məndə. Mən sizə bilmərəm, amma məndə düzəlir. Çox bax. Bir də uşaqlar, sağda baxın. Deyək uşaqlar, uyda 7-8 FPS arası nədir, ha? Hmm.
Bir dəqiqə. Gəldi bil. Ay zibil. Amma öz adamlar düşünmüşəm ya. Kimədən evləmişəm bundan qarşı zamanlar. Nə üçün də bilmək istəyirəm üçün. Təbi səni dinləyirəm. Aha. Adı Hüca Gəzdik Glermont. Kusura bakmayın, sizə haydi sandım. Gəlin atınıza inin fətişin yanına gəlin. Almaq üzərə. Adınız neydi? Adım Xurşud Han. Siz bu diyarlahan yürüzgahı Dubai'ye nereye gidiyorsunuz? Güney Fransa'da Clement'dan Alem meşhur hasıl komutanı Kont Simon'dan Clement'ın soyundan geliyor ama muhteşem atlamak için ne şaşalı umarım ne de su bucaksız toprakların var. Vay bu dersen şehzadeydi bu çurban. Bunun elinden ne alıklar dersen her şeyin. Ben böyle başladım. Döldüm benim kılıç ıslaklarım ağır etmiyor. Qasım düz keçirməmək üçün kral şey benim onun gəncə oğlum dozi su qararladım olduğunu ki ooo özü dörlü öncəki gecə partidən kaçmaq zorunda kaldım və Avropanın yollarında oradan oraya getməyə mahkum oldum. Tabi köz zamanlarından bir helə bir helə ki komitamizəsi olan bir paralat gər ağrılı altını küçük kişilərə başlarım başla derim ben oradan yani və yerlə tamam anladım. Aha, uşaqlar. İndi deyim neyniyək? İndi neyniyək? Zamosova gedək. Bu arada görüm nə qədər pulumuz var. 500 talər var. Buradan bir dənə biz gedək. Köy muhtarı ilə. Bu arada uşaqlar, buradan 3% gələməyəcəm. Hilə işlətməyəcəm heç vaxt. Hop, deyim. Yönləmi ki, dərusuz amma ləhlənlarında yaşıyor. Duyduğumuna görə suçarı toplananı geri almaq için ləhsan doğru hərəkətinə geçmiş. Orası ilə sümələtkə yürümüş. Söylənilə görə yanında qada qalba zəlatın varmış. Və hər kəs də prekperinin kəndi bayrağının altında səbəmə çağırıyormuş. Peki, ben verildi bir işim varmış, öyle bir şey. Aa. Yok, tabi kütüldü ki, aha, yaxman gedin. Mane değil, işçi vergileri. Kumandadan. Kumandadan kıyordu. Sümanir. Sümanir kısaca. Kaleye gidi. Kafana kurma. Ah Rüşut Han. Yeniden güme. Ama bir gün kendim bir şey yarattı. Bir adam beni diyorsun. Vay sağ ol. Düşürmenizi isteyir. Yaxşı, 2 sualları verdim, pisiyo. Aha, 2 sualları bizə girdim. Çalışacağım, biraz çapıcı qrup tapım. Onlarla müharibə eləyim, yəni. Oy. Bir dəqiqə. Lan nə çətin imiş ki hiyləsiz oynamaq. Ah indi burdan düz get. Get. Köy muhtarı ilə danışaq. Konuşmaya gəldim. Belə artıq keyflənə bilirsən. Aha. Mən də biraz əsker toplayım bunlardan, bəlkə varsa əskərlərim.
Vay be, müşəffəf ilanın. İləri, Allah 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 Allah. Ulan köyünüzü muhtarı nərdədir? Eşim, ayın hemen çıxmam. Bir bahalım. Deqa. Bu tərəflərə doğru gedək. Oo, bir dəqiqə, bir dəqiqə. Bunlar haydutdu. Oo, haydutlar. Rabbim, bir Allah. Dəqiqə, uşaqlar. Oo, bu kimin yağmadılar, gildi bilir şansları. Yağmacılar gildi bilir. Oo. Aha, gedək bunlar köməliyək. Buradan onların paltar zat geyim zat düşəcək. Gördünüz mü uşaqlar, donma zat yoxdur. Bayaqlama dediğim kimi ilk yan görür məni qulaq asırlar. Ha qulaq asırlar. Aha gözlüyüm görüm. Oo hücum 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 hücum. Oo səhv elədim bunlar dayan. Yürüyün Allah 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 Allah. Hücum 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 hücum. Oo bala paşam. Paşam. Oo. Zibil. Vur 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 vur. Atam digi abi. Gel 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 gel. Oo, at üstünde. Ben göm nişancılı. Oha! 53 nişancılıqla at üstünde adam vururam. Uşaqlar. Allah. Sen de bir kılıçla bir vurum. Öldüm. Atımızı aşağı kaldırar. Qalxlayın. Teşekkürler. Sağ ol. Biz bu çapıcını satarıq. Aaa paltar vermedi. Bir deyik uşaqlar. Haa bunlar şeydiler. Yağmacılar. Aha gedek bunları kömeliyek. Həm burada, bu arada əsr götürdüklərimizi hamısını satacaq. Yəni burada baya vəziyyət çəkəcəyik bu hiləsiz oyunda. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Deyəm bizdə indi neçə oxcu var, neçə piyada var. Sizə deməli göstərməyin. Deqa göstərmə. Aha hər kəs hücum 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 hücum. Hücum hücum hücum. Hücum hücum. Uşaqlar dediyim kimi bunlar məndən görə bunlarla müharibə eləyirəm. Allah. Sən uşaqlar bunları öldürdükdən sonra bunlardan paltar və yemək zad düşür. Biz onları götürəcəyik, satacağıq. Satacağıq və bundan pul qazanacağıq. Sonra getdikcə əsgər zat alaraq ordumuzu gücləndirib Uyo krallıqlara müharibə ilan eləyəcəyik. Bu qədər. Oh, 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 bey. Bey, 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 bey. Allah bəlanı versin. Yaxşı kölmədi, bayıldı. Uy da. Mən kimsə düşdü, yanıma düşdü. Aha, mən dedim ki, mən bunları belə mən bunları belə götürəcəm və bunları satacaq və bundan böyük gəlir əldə edəcəyik. Aha, indi mən bunların pirikdə bəlkə taxılım biraz. Aha, mən bunların biraz gəlsin belə. Aha. Mən bunlara gəldim bu. Gəzək, gəzək. Biz bunlarla bir yerdə gedək ki. Biz bunlarla bir yerdə gedim ki, qabama belə çıxsa, onu həm öldürüm, həm saltalarım. Aha.
Oo, getdi tü ha burada. Yaman konum Haydut gizli birlik. Oo, ona gireceğim, sen gireceğim, gireceğim. Ben ya ben indim, ben de girim bir tane buraların indim, yandan kalıtan iyiydi ya. Dın dın dın. Ah uşaklar, bu videonu kurtaracağım birazdan. Bunu da kut eliyek. De uşaklar. Aha şu anar at. At kendine gel. Yanım. Bunlar 1, 2, 3. Dava hücum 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 hücum. Dava git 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 git. Gidiş. O bomba verdi. Neden bir daha hazır gördüm? Tüfekler var, tüfekler var, tüfekler var, tüfekler var, tüfekler var, tüfekler var. Var yo, var yo, var yo. Allah belanı versin. Allah belanı versin. Amına! Allah! Allah çekil! Çekilleydin de çekil de çekil. Ben birliğim yoktu ki o. Birlik benim de ölçünstü. Hiç düşmana karşı bir hücum. Hücuma gidin, benim canım az, ben de qıraqına bakacağım. O qıncım da pardiri. Ah uşaqlar, bunu da qurtarım. Bunlardan da biraz mal zat götürüm eliyim ve o benim için geldim sana. Şofir. Ölmedi, ölmedi. Yalan oldu, yalan oldu. Bileğim tuzak, tuzak oldu. Beni yıktın, yıktın zalim. Her şeyini, her neyse. Görə indi bizə yallahı görə bizə nə verdi? Yardım üçün təşəkkürlər. Eti vermədi bizə. 400 vay, mən burdan belə gedim. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Haydi et. Bir dəqiqə. Olmam, bunlarla gedirəm. Aha. İndi pazar yerinə gedir, silah tüccarı. Silah yok ya, bunun neçin ha? 11 zır. 11, oha. 11 taldır. Bunun satış fiyatı 13. 110. İşte 874. Buradan bunu abone olmayı ah uşaqlar, bugünlük bu qədər. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Videonu bəyəndirsə bəyənmə, bəyənmədirsə son yandakı düymə basırıq, mənə də dəstək ola bilərsiniz. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Bu arada kanalıma abunə olun, mütləq ama mütləq kanalıma abunə olun. Bye.